hamısı narahat eləyir mi? Elbette ki narahat eləyir, hamı kimi məni də narahat eləyir. Görürsünüz, maska takmışam, yəni spirt müəyyən hygienik vasitələrdir ki, mən onların hər birindən istifadə eləyirəm. Yəni gündəlik tələbatlarımızın hamısında, yəni evdə uşaqlara da tapışıram, yəni biz əlimizi yumalıqdadır. Yəni bu kimi tədbirlərdə biz özümüz özümüzü qoruya bilirik. Amma bugün Azərbaycan səhiyyəsi koronavirustan mübarizəyə hazır deyil. Ona görə hazır deyil ki, bütün dünya bilir ki, Azərbaycan səhiyyəsi hansı vəziyyətdədir. Yəni bunu hər kəs bilir. Necə hazır ola bilər? O boyd Almaniyanı götürə, İtaliya kimi ölkələr koronavirusla mübarizədə acizdir. O da qaldı. Azərbaycan səhiyyəsi onun qarşısında aciz olmasın. Əlbəttə ki, Azərbaycan səhiyyəsi bir qripdən qrip olan insanı sağalda bilmir. Necə koronavirusla mübarizəyə hazır ola bilər? Absurd məsələdir. Heç vaxt hazır ola bilməz. Bizim kim saxlasa dövlətimizdə olan insanları Allah umuduna qalacaq. Vəssalam. Ancaq saxlasa Allah saxlayacaq. Qalanı Azərbaycan səhiyyəsinə ümid eləmək olmaz. Heç vaxt. Çünki hər kəs bilir ki, Azərbaycan səhiyyəsi bugün hansı vəziyyətdədir. Hər yerdə pul, rüşvət. Adi bir poliklinikaya gedirsən yoxlanmaq üçün səndən rüşvət istəyir. 5 manat, 3 manat. Azərbaycan səhiyyəsi dilənçi vəziyyətdədir. O koronavirusla mübarizə apara bilər. Heç bir zaman. Heç bir zaman. Heç bir dəfə koronavirusla mübarizədə gördüyü Oktay Şirəli bir dəfə çıxdı. Vəssalam. Çıxıb bir dənə xalqa heç bir hesabat vermir. Xalqı hansısa təşviş olmamağa çağırmır. Heç nə. Təbib oradan çıxır 2-3 nəfər. Hə, Azərbaycan səhiyyəsinin 3 nəfər, 4 nəfərdən ibarətdir. Bu qədər səhiyyə mütəxəssisləri var. İlk öncə onu deyim ki, koronavirus kimi bir virusa mən inanmıram. Məncə bizim ölkədə o yoxdur. Olma ehtimalını da düşünmürəm. Ölkə olaraq hazır deyilik, amma o bizə yoluxmayacaq. Axı biz Azərbaycanlıyıq. Xeyr. Xeyr. Heç sahədə. Mənə də elə gəlir ki, oyundur bu neysə. Jurnalistlərin bıraxdığı bir aksiyadır bu. Tam mənə elə gəlir. Heç qorxmuruq. Avropa dövlətləri heç nə eləyə bilmədiyi yerdə Azərbaycan ən axırıncı pillədə. Xanım. Xeyr, xeyr. Xeyr. Mən tam onun fikrinin əleyhinəyəm. Biz 100% buna qalib gələcəyik. Bizdə bu virus yayılmayacaq. Bizdə olmayacaq bu virus. Əlbəttə. Amma kim bizdən narahat eləyir? Niyə deləməsən? Bəli, inanıram ki, aparacaq. Dövlətimiz güclüdür çox. Hamı narahat eləyir. Hazırdır 100%. Mən onu əminlə deyə bilərəm. Nə kimi effektlər görürsüz? Ona görə ki, bizdə bütün şirkətlərdə bizim şirkətlərin bəziləri daha ucu karantinə bağlanır. İkinci bir tərəfdən də ki, hamısı balinsələr hazır vəziyyətdədir. Allaha şükür ki, orada bir nəfər yaşam. Ölənlər var, onlar şayəd. Mən o 100% deyə bilərəm ki, o kimin yanında istəsiz deyə bilərəm ki, onlar hamısı şayəd. Bizdə yoxdur. İranda var. Rusiyada, İtaliyada. Belə Avropa ölkələrində bizdə yoxdur. Əlbəttə narahat eləyir. Hamını narahat eləməlidir. Artıq yəqin ki, hazırdır. Axırıncı bu gəlişmələr göstərir ki, hərəkətə gəlib bizim də hökumət axır ki, qapıları bağlamaq, o virusun ölkəyə keçməsini önləmək üçün müəyyən tədbirlər görürlər. Düzdür, biraz bizim üçün çətin olacaq, çünki xaricdən çox məhsul alırıq. Əlbəttə, təhlükəlidir həyat üçün yəqin ki. Çox güman ki, xeyr. Çox güman ki. Həm də profilaktik tədbirlər görünür, misal üçün millətə müraciət olunur ki, toplum olan yerlərdə olmayın, ancaq insanlar bunu elə düşünürəm ki, qeyri-ciddi qəbul edir. Yəni, toplaşmağa, gəzməyə, eylənməyə davam edirlər. Bu da bu virusun yayılmağına səbəb ola bilər, yəni, kütləvi şəkildə. Ölkəmizdə də bir şey yoxdur. Heç inandırıcı da gəlmir. Boş şey, Xeyr xanım, qətiyyən inanmıram. Azərbaycan, virus olsa hazırdır. Olmadığı sürətcə hazırlanmağa nə ehtiyac var ki? Quş qribindən, donuz qribindən ölməmişsə, ondan da ölməlik. Heç bir problem yoxdur, narahatçılığı heç bir əsas yoxdur. Özüm maska takmışam, narahat edik takmışam. Allah xalqımızı idarə etsin. Mən inanıram ki, bu hansı kanaldadır? Kanal 13. Kanal 13. Mən inanıram ki, bu elə bir şey 12-ci imamımızın zühurudur. 12-ci imamı zühur edir ki, bu virus yayılır. Yəni ki, dünyanın sonudur. Bax belə. Hər kəsi narahat elədiyi kimi mən də narahat eləyir təbii ki. Hər halda hazırdır. Yəni sadəcə tədbirlər görmək lazımdır.
düşünülmüş tədbirlər. Valla, məncə əsas millətdən asılıdır və dövlətin görəcəyi tədbirlər də əsasdır ki, yəni kənar ölkələrdən gələnlər, onların yəni sərhədlərin bağlanması məncə vacibdir. Əgər hansısa bir ölkədə o xəstəliyi varsa, oradan gələn adamların xüsusi nəzarətdə saxlanılması, bunlar hər biri vacibdir. Bir də əsas insanların özüdür. Əgər bir insan özündə nəsə bir o şübhəni hiss eləyirsə və onu biruzə vermirsə, ki, yəni gizlədir, ha, mənə kimsə kənardan pis baxar və yaxud necəsə, bu təbii ki, xəstəliyin yaranması üçün bir şəraitdir. Zərrə qədər də eləmiş. Nə nələt eləyəcək? Virus, hər il bir virus fikirləşirlər, bu ildə bunu fikirləşirlər. Yəni ki, vaksini də var, birazdan üzə çıxar. Buna görə qorxulu heç bir şey yoxdur. Narahat edirəm. Sizcə Azərbaycan koronavirus təhlükəsindən bağlı mübarizəyə hazırdınız əs? Hazırdır deyəndə ki, mən özüm 9 il səhiyyə işçisi olmuşam. Azərbaycan səhiyyəsi buna tam şəkildə hazırdır və buna inanıram. O ki, qaldı insanları təşvişə salmaq lazım deyil, sadəcə qidalarına fikir versinlər, immuniteti güclü saxlasınlar.